Bir çoxumuz cırıq manatı atırıq. Bir çox marketlər və alış-veriş mərkəzləri də skoçla bitişdirilmiş yaxud hər hansı bir formada zədələnmiş pulları qəbul etmirlər. Elə biz özümüz də mağazada kassir cırıq zədələnmiş pul verərkən yenisi ilə dəyişdirmək istəyirik. Ancaq vətəndaşlar bilməlidirlər ki, bu cür pullar alış-veriş mərkəzlərində qəbul edilməsə də banklarda edilir. Yəni vətəndaş sahib olduğu əskinası və ya metal pulu banka apararaq rahat bir şəkildə dəyişə bilər. Bəzi hallarda isə vətəndaşlarımız yararsız hala düşmüş əskinasları daha aşağı dəyərlə fərq şəxslər vasitəsilə dəyişdirilir. Halbuki pulun yararsız hala düşməsi onun tam dəyərdə dəyişdirilməsi üçün hansısa maneə yaratmır. İqtisadçı ekspert Ruslan Ataqişiyev də bildirdi ki, yararsız pulların dəyişdirilməsi üçün heç bir ödəniş tələb olunmur. İstər 1, istərsə də 500 manat olsun. Vətəndaş rahat şəkildə zədələnmiş pulu eynisi ilə dəyişdirə bilər. Bunlardan ə, hər hansı bir dəyimiz zədəyə fikir vermək lazımdır. Yəni o dəyimiz zədə əgər həddini artıq, yəni böyük bir səni götürsə, o da pulun müəyyənləşmə çətində səviyyətə 60%-dən çox hissəsi, yəni bunu zədələnibsə, o artıq yəni dəyişmə bir az belə deyək ki, problemdir. Amma yəni ə, 40% zədələnibsə, onun seriatalı müəyyənləşdirmək mümkündüsə, müəyyən belədir ki, namnal ə, onun ə, göstəricilərini yəni dəqiqləşmək mümkündüsə, bu ə, həm Bakı şəhərində, həm də ölkəmizin ə, rayon gellərində və hətta belədir ki, Naxçıvanda bundan mümkün Ekspert bildirdi ki, alış-veriş mərkəzlərinin zədələnmiş pulları götürmə öhdəliyi olmadığı üçün bu məsələdə onları qınamaq olmaz. Ancaq ticarət mərkəzlərinin qanunvericilikdə xırda qəpiqləri götürməsində öhdəliyi var. Yəni onlar xırda pul götürməkdən imtina etməməlidilər. Zədələnmiş milli valyutanı müvafiq banklarda dəyişə bilərik. Bəs yaxşı, xarici valyutanı necə? Ölkə banklarında dəyişmək mümkündürmü? Məsələ bundan ibarətdir ki, bəzi halda olur ki, həmin o dediyimiz valyutanın sahib olduğu ölkələrin burada olan bankları bunu həyata keçirə bilirlər. Yaxşı olar ki, məsələn, mərkəzi bankın özünün bir başı, yəni ki, belə deyək də, məhen yerlədə filialları olur ki, ora müraciət etmə, bununla bağlı. Çünki belə pulların mübadilə mərkəzlərində baynıda çox da götürmürlər. Alqeras, yararsız hesab etdiyiniz pulunuz varsa, aşağı dəyərə dəyişdirməyin və ya atmayın. Banklara müraciət edərək həmin əskinası yenisi ilə əvəzliyə bilərsiniz. Aynur Qara, Vüsal Bayramov, Apa TV